Əziz dostlar, hər birinizi salamlayıram. Təəssüf ki, bu gün tədbirimizi Oxtay və siz keçiririk. Allahdan ona şəfa diləyirik. İndi əlaqə saxlamışam. Hazırda müalicə olunduğu hospitalla, daha doğrusu orada olan doğmaları ilə. Verdikləri məlumat ondan ibarət olub ki, vəziyyət kritik olaraq, ağır olaraq qalmaqdadır. Hələ ki, heç bir rəlləyiş yoxdur. Yeni QT eləyiblər, kompüter tomografiyası. 1-2 saatdan sonra nəticələri məlum olacaq və o barədə məlumat alacaq. Bugünkü təcili toplaşmamızın əsas səbəbi də Oxtay bəylə əlaqəli baş verən hadisədir və o hadisənin mahiyyəti haqqında ictimai rəydə formalaşan fikirdir. Sosial şəbəkələrdən hər birimizə məlumdur ictimai fikrin nədən ibarət olması. Hökumətə yönəlik sosial sifarişin nədən ibarət olması və digər məsələlər hər birimizə aydındır. Amma Oxtay bəyin qəzaya uğraması barədə məlumatlar hələ də açığa çıxmayıb, qaranlıq olaraq qalır. Və təəssüf ki, Azərbaycan hökuməti bu müəmmaların aydınlaşması üçün hər hansı bir təşəbbüs göstərir. Biz bugün burada həm Oxtay bəyin düşdüyü qəza ilə əlaqədar, həm də son günlərdə, son dövrdə polis zorakılığı, repressiya və işgəncələr, ayrı seçkiliklər, vətəndaşlara qoyulan hökumət tərəfindən qoyulan ayrı seçkiliklər haqqında məlumat verəcəyik, o barədə fikir mübadiləsi eləyəcəyik. Oxtay bəy haqqında əsas diqqətə çatdırılmalı olan qaranlıq məqamlar hansılardır? Birinci növbədə Azərbaycanda istintaq orqanı, Nəsimi rayon polis idarəsinin istintaq şöbəsi Oxtay bəyin başına gələn hadisə ilə əlaqədar cinayət işi qaldırır. Həmin cinayət işi yol hərəkəti qaydasının pozulması və sürücünün səhvləri hesabına vətəndaşa dəyən az ağır dərəcəli bədən xəsarəti maddəsi ilə qaldırılıb. Məlumuz olsun ki, cinayət məcəlləsində həmin maddə cərimə azadlığın 2 ilə qədər məhdudlaşdırılması, 2 ilə qədər sürücülük hüququndan məhrum olunma və s. bu kimi cəzaları nəzərdə tutur. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin verdiyi məlumatda, açıqlamada göstərilir ki, Oxtay bəyə güya az ağır dərəcəli bədən xəsarəti deyib, amma bildiyimiz kimi Oxtay bəyin beyin əzilməsi diaqnozu ilə xəstəxanaya yerləşdirilib və orada kompüter tomografiyası nəticəsində məlum olur ki, beyin əzilməsi baş verib və gematoma yaranıb. Ona görə də Oxtay bəyin üzərində kəllə beyin travması aldığına görə baş qapağı açılıb və orada əməliyyat aparılıb. Oxtay bəy ayın 30-una keçən gecədən indiyə qədər artıq 10 gündür ki, ikinci dərəcəli, deyilənə görə ikinci dərəcəli koma vəziyyətindədir və hələ ki, ciddi reaksiyalar müşahidə olunur.
Mən bunu niyə xatırlatdım? Ona görə xatırladıram ki, Azərbaycan hökumətinin, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin verdiyi məlumatda Oqtay bəyə az, ağır dərəcədə bədən xəsarəti getirilməsi haqqında məlumat verilsə də, göründüyü kimi Oqtay bəyə vurulan ziyan, bədən xəsarəti son dərəcə ağır bədən xəsarətidir və bu məsələ şübhə doğurur. Niyə bu dərəcədə? Təsəvvür edək ki, Azərbaycanda deməli, təcili tibbi yardım xəstəxanasında, sonra situ hospitalda, sonra neyrocərrahiyyə institutunda bu adamın müalicəsinə, sağ qalmasına ümid olmadığını dedilər və ona görə də məcbur olub Oqtay bəy Türkiyəyə köçürülüb. Türkiyədə Avrasiya hospitalına köçürülüb. Hazırda durumu da ağır olaraq qalır, amma hökumət onun vəziyyətinin yüngül olduğu barədə informasiya verib və sonra heç bir açıqlama vermir. Sosial şəbəkələrdə hər birimiz isə aydındır ki, dəfələrlə, təkidlə, Azərbaycan hökumətindən tələb olunub ki, bu məsələ suiqəstə oxşuyur, qəstə oxşuyur. Qəst elementləri burada həddən artıq çoxdur, daha çox inandırıcıdır. Ona görə də hökumət bu məsələ barədə açıqlama versin. Yəni, birinci növbədə tələb olunub ki, Oqtay bəyi vuran avtomobilin Nizami küçəsi boyunca hərəkətinin trayektoriyası haqqında açıqlama verilsin, video nümayiş elətirilsin, ictimaiyyətə təqdim olunsun. İkinci bir tərəfdən tələb qoyulub, hətta sosial sifariş səviyyəsində kütləvi şəkildə tələblər qoyulub ki, həmin anda, Oqtay bəyin vurulması anında sürücünün hansı vəziyyətdə olması, birbaşa Oqtay bəyə tərəf baxdığı və yaxud da kənara baxdığı, yoldan xəbəri olmadığını aydınlaşdırmaq üçün, Oqtay bəyin qəsdən vurulub vurulmamasını aydınlaşdırmaq üçün onun texniki vasitələrdən istifadə edib şəkilini irəli çəksinlər və onun durumunu, sürücünün durumunu, hara baxdığını, Oqtay bəyin vurulma anında hara baxdığını müəyyənləşdirsinlər. Bu, çox əhəmiyyətli bir məsələdir. Hüquqi cəhətdən çox əhəmiyyətli bir məsələdir. Təəssüf ki, hələ də Azərbaycan Respublikası Daxili İşlər Nazirliyindən bu barədə bir xəbər çıxmış. Bülbülün kəsişməsi. Xatırladırıb ki, hökumətə xatırladırıb ki, bir çox nüanslar var. Məsələn, təbii ki, siz həmin videolara hər biriniz baxmışsınız və həmin videolardan görünür ki, onu vuran avtomobil gəldiyi yolda dönmə əməliyyatı edərkən sol tərəfdən, düz küncdən, qarşı tərəfdən gələn avtomobilin, dayanmış avtomobilin qarşısından o piyada keçid zolağını çəpinə keçərək, onu da xatırladım ki, siz baxmışsınız. Deməli, Oqtay bəy vurulan anda qarşıda dayanmış avtomobilin düz küncündə, qabağında sol fənərinin qarşısında olub və orada vurulub. Onu vuran avtomobil, qarşıda dayanmış avtomobilin yolundan manevr eləyərək birbaşa Oqtay bəyin üzərinə sürüb və bu zaman onu gəldiyi sürətlə də, yüksək sürətlə də vurub. İkinci bir tərəfdən həmin sürücü manevr eləyərkən piyada keçidinə çatanda istər-istəməz sürəti dayandırmalı, yavaşlatmalı və qarşıda piyada keçidində insan olub olmamasından asılı olaraq ya dayandırmalıdır, ya da sürəti azaltmalıdır. Amma hadisənin video görüntüsündən görünür ki, sürücü bu hərəkətləri eləməyib. Sürücü sol tərəfdə baxırsınızsa, Oqtay bəyin hələ çatmadığı, o sürücünün əslində keçməli olduğu yol böyük bir hissə orada qalıb, sürücü düz
qarşıda dayanmış avtomobilin yoluna istiqamətlənir. Çünki Oqtay bəy oradaydı və bu şübhələri artırır. Sürücü öz yolu ilə manevr eləmir. Sürücü birbaşa düz sol küncdən avtomobilini Oqtay bəyin yüksək sürətlə, gəldiyi sürətlə Oqtay bəyin üzərinə sürür və vurandan sonra dayanır. Və hər birimizə məlumdur ki, sürücü hadisədən, qəzadan yayınmaq üçün heç bir hərəkət eləmir, heç bir manevr eləmir. İdarə elədiyi avtomobili nə sağa, nə sola, hansı bir tərəfəsə döndərib və yaxud da ki, maşının əyləcini basıb, onu dayandırmaq istiqamətində hər hansı bir fəaliyyət göstərmir. Bütün bu nüanslar hamısı qaranlıq məqamlardır və Hökumətin Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin birbaşa borcudur ki, bu qaranlıq məqamlara aydınlıq gətirsin, onlara qiymət versin. Əlamətlərdən görünür ki, Oqtay bəyin vurulması, belə təəssürat yaranır ki, Oqtay bəyin vurulması qəsdən törədilib. Ona görə də onun vurulması ilə əlaqədar qaldırılan cinayət işi 263-cü maddə ilə yox, 120-ci maddə ilə tövsif olunmalı idi, qaldırılmalı idi. Və ikinci bir tərəfdən Oqtay Gülaliyev ictimai siyasi xadimdir, beynəlxalq səviyyədə tanınan ictimai xadimdir, beynəlxalq səviyyədə tanınan hüquq müdafiəçisidir, beynəlxalq təşkilatlarla işləyən hüquq müdafiəçisidir və onun fəaliyyəti də sizə məlumdur, hər birimizə məlumdur. Məlumdur ki, Oqtay Gülaliyev birbaşa siyasi məhbusların siyasının hazırlanması, onların müəyyən edilməsi, onların mövcud durumu, saxlanma şəraiti və bununla bərabər Azərbaycanda tüğən eləyən repressiya və işgəncələr istiqamətində araşdırmalar aparırdı, hesabatlar hazırlayırdı, beynəlxalq təşkilatlara və beynəlxalq ictimaiyyətə, həm də Azərbaycan ictimaiyyətinə təqdim edirdi. Bildiyimiz kimi, Oqtay bəyin bu fəaliyyəti Azərbaycan hökumətini olduqca narahat edirdi. Təsadüfi deyil ki, dəfələrlə Azərbaycan Respublikasının baş prokurorluğuna dəvət olunur, Daxil İşlər Nazirliyinə dəvət olunur, müəyyən təzyiq, təqib və digər hallarla qarşılaşıb. Ondan həmişə də tələb olunub. Təbii ki, Oqtay bəy öz açıqlamalarında, sosial şəbəkələrdə etdiyi açıqlamalarda həmişə də bunu göstərib ki, ondan tələb olunub ki, repressiya və işgəncələrlə əlaqədar, o cümlədən siyasi məhbuslarla əlaqədar ictimai fəaliyyətini dayandırsın. Ondan qəti tələb olunub dəfələrlə və görünür, şübhələrin əsası oradan qaynaqlanır ki, görünür, bu tələblər, bu tapşırıqlar artıq onların istədiklərini vermədiyinə görə haradasa ya Azərbaycan hakimiyyətində olan kimlərinsə və yaxud da kiminsə o sahəyə cavabdeh olan kiminsə artıq səbir kasasını daşırıb və Oqtay bəyin həyatına sui-qəsd edilməsi barədə göstəriş verilir. Bu məsələ artıq ictimai fikirdə formalaşmaqdadır və hesab edirəm ki, burada reallıq ünsürləri həddən artıq çoxdur. Əgər belə bir şey yoxdursa, Azərbaycan hökuməti buyursun, zəhmət çəksin, o deyilən halları həmin o sürücünün Oqtay bəyi qəsdən vurmamasını sübut eləyən halları işıqlandırsın, versiyin, açsın, video görüntüləri təqdim eləsin ictimaiyyətə və ictimai fikirdə bir aydınlıq yaratsın. Ona görə də hesab eləyirik ki, biz repressiya və işgəncələr əleyhinə komitə olaraq biz hesab eləyirik ki,
Azərbaycan hökumətinin üzərinə bu işdə böyük məsuliyyət düşür. Və əgər doğrudan da burada qəsd halı mövcuddursa və bu reallıqdırsa, bütün məsuliyyət hamısı Azərbaycan hökumətinin üzərinə düşür. Azərbaycan hökuməti aşmalıdır. Sübutları qoymalıdır ortalığa. Lazım olan halları ictimaiyyətə təqdim eləməlidir. Qənaətə gəlir ki, Oqtay bəyin vurulması, həyatına qəsd edilməsi suiqəstdir, həm də terror xarakterli suiqəstdir. Yəni, insanlar da, digər hüquq müdafiəçilərində və digər ictimai fəallarda, siyasi fəallarda qorxu, xof yaratmaq məqsədi daşıyıb və ona görə də buna bu məsələyə aydınlıq gəlməlidir və məsul olan qurumlar bu məsələni aydınlaşdırmalıdır. Əks halda bütün məsuliyyət Oqtay bəyin qəziyə uğradılmasında bütün məsuliyyət Azərbaycanın hökumətinin üzərində qalır və Azərbaycan hökuməti bunu etməyə borçludur. İkinci bir tərəfdən mən ümumi məlumat verirəm. İkinci bir tərəfdən son dövrlərdə ölkədə repressiya və işgəncələr davam etməkdədir. Getdikcə artan tendensiya ilə gedir. Biz hesab edirik ki, Azərbaycan hökuməti artıq nəhayət ki, bunu durdurmalıdır. Və özü də gördü ki, son hadisələrdə gördü ki, baş verənlər, törədilmiş o repressiya halları, verilmiş işgəncələr, insanları nəinki özünün həqiqət bildiyi yoldan yayındırır. Əksinə, onları daha da aqressiv edir. Ona görə də repressiya və işgəncələr əleyhinə komitə olaraq Azərbaycan hökumətinə məsləhət görərdik ki, bu cür davranışdan çəkinsin, bu cür antidemokrit davranışdan çəkinsin, altı xalq davranışdan çəkilsin və Azərbaycanda insanların rahat yaşamaq, söz azadlığı hüququna, sərbəst yaşamaq hüququna hörmət eləsin və əgər olmayacaqsa təbii ki, bunun daha böyük zərbəsi bu hakimiyyətə deyəcək. Bilirsiniz ki, bu son dövrdə gərək ki, dünəndir, yoxsa sırağa günüdür. Adicə, elementar bir məsələ. Deməli, siyasi məhbus, hazırda həbsdə olan Asif Yusiflinin qızı koma vəziyyətində xəstəxanalara aparılır. Yəqin ki, hər birinizin xəbəriniz var. Xəstəxanaya aparılır. Bir neçə xəstəxana bu adamı qəbul eləmir. Və nəhayət, axırda bir xəstəxana onu qəbul eləyir. Bir neçəsi qəbul eləmir. Bu qədər açıq şəkildə ayrı seçkilik, belə eybəcər idarə etmə, hesab edirəm ki, artıq insanları cana gətirib və bu hal, insanların bu bütün bu əzablardan doyduğu bir məqamda heç olmasa hökumət ayrılmalı və özünün fəaliyyətinə çəkil düzən verməlidir. Mən Oqtay bəy və o son dövrlərdə baş verən işgəncə, repressiya, ayrı seçkilik məsələlər haqqında qısa şəkildə bu məlumatı verməyi özümə borç bildim. İndi hələ ki, bunu işçi qrup, repressiya və işgəncələr əleyhinə komitənin işçi qrupu tərəfindən məsləhət görülüb ki, bu dəfəki bu toplantını mən aparım. Sonrasını indi müəyyənləşdirəcəyik, sonra nə cür olacaq. Amma bir şey hər kəsin diqqətinə çatdırmaq istəyirəm ki, repressiya və işgəncələr əleyhinə komitə əvvəlki və əvvəlkindən də ümumiyyətlə imkanımız daxilində bütün gücü ilə fəaliyyət göstərəcək. Repressiya uğrayan, işgəncələrə məruz qalan insanlarımızı, siyasi məhbuslarımızı müdafiə eləməkdə
əvvəlkindən də çalışacağıq ki, qat-qat artıq səviyyədə öz işimizi quraq. Üzr istəyirəm, Oktay bəy sonuç toplantısında bildirmişdi ki, kampaniya olacaq işgəncələrə, son 10 gün davam edəcək. Siz onu davam edəcəksiniz mi? Məlumat verildiniz. Bu barədə də bir məlumat verim, üzr istəyirəm bir dəqiqə. Bu barədə bir məlumat verim. Təbii ki, o kampaniya keçirilməsi, 10 günlük keçirilməsi haqqında məlumat verilmişdi. Oktay bəyin başına gələn bu müsibət bizim bu işimizdə müəyyən yavaşmaya səbəb oldu. Amma həmin məsələlər, nəzərdə tutulan həmin o plan həyata keçiriləcək. Kampaniya haqqında hansı nələrdən ibarət olacaq? Kampaniya haqqında keçən dəfə məlumat verilir, keçən dəfə ətrafında yazılmışdı, deyilmişdi, detalları ilə məlumat verilmişdi. Təbii ki, bu istiqamətdə ayrı-ayrı müvafiq orqanların, dövlət orqanlarının qarşısında piketlərin keçirilməsi, müəyyən flaşmobların həyata keçirilməsi, beynəlxalq təşkilatlara məlumatların bu istiqamətdə ötürülməsi, hesabatların hazırlanması və s. Təxminən ona yaxın bənddən ibarət bir deməli sənəd idi və o sənəddə açıqlanıb. Baxsanız siz Facebookda Oktay bəyin profilində də var, digər profillərdə də həmin məsələ haqqında ətraflı məlumat verilir. Mən bu qədər istərdim ki, münasibət bildirmək üçün Rövşən bəyə söz verim. Rövşən bəyə buyurun. Təşəkkür edirəm. Hörmətli Repressiya və İşgəncələr Əleyhinə Komitənin üzvləri, dəyərli media nümayəndələri. Əslində, bugün Repressiya və İşgəncələr Əleyhinə Komitənin genişləndirilmiş tədbiridir. Yəni, bu elə alınmasın ki, bu media üçün yalnız pres konferensiyadır. Çünki biz dünən Namizəd bəyin ofisində bu məsələni bir kiçik çevrədə müzakirə elədik. Ora hüquqşünas kimi də mütəxəssis dəvət eləmişdik ki, yəni bu olaylarla əlaqədar olaraq Oktay bəyə qarşı törədilmiş bu hadisə. Eyni zamanda həkim ekspert də dəvət eləmişdik. Hər ikisini dinlədik və müzakirələr apardıq. İndi burada Əlövsət bəy dedi, təbii ki, ilk olaraq bu demək, 263-cü maddənin birinci bəndi ilə cinayətçi qaldırılması təbiidir. Çünki Oktay bəy vurulan andan sonra da onda elə bir ciddi xəsarət olduğu görünmürdü. Təbii ki, indi yenidən o tövsif olunacaq Oktay bəyin vəziyyətinə adekvat olaraq Cinayət Prosesual Məcəlləsinin müvafiq maddə ilə cinayətçi dəyişiləcək. Bunlar mümkündür. Dəyişilməsi hələ ki, mümkün olmayan Oktay bəyin sağlamlığıdır. Əlövsət bəy geniş izahat verdi. Mən onu, təkrar eləmək istəmirəm, çünki sürücü Oktay bəyi vurmamaq üçün heç nə etməyib, vurmaq üçün hər şey edib. Və bunu dünən həkim ekspert də dedi, indiyə kimi bu MRT deyilən ki, magnet rezonans tomografiyası olmayan da həkimlər nə cür müəyyən edirdilər və xəsarət alana yardım edirdilər ki, bunu tip kollecində oxuyan, hələ tip universitində oxumayan belə tələbə də bilir ki, yəni, əgər kəllədə dəyibsə, zədə varsa, sol tərəfi zədələnibsə, sağ tərəfdə əl, ayaqların fəaliyyətdən qalır və sol göz bərəlir. O da minimum 3 saatdan sonra bu proses gedir. Əgər orada zədədən, əgər qan sızma varsa, az da olsa varsa, bu 3 saatı özüm bildirəcək. Ən dəhşətçi isə 3 saatdan 12 saat arasında artıq o hətta 100 milliqram belə qan yığılsa, o qan beyni sıxır və tamamilə beyni iflic edir ki, sonra onu həyata qatıramaq çətin bir məsələdir. Mən həkim ekspertin dediyini deyirəm. Oktay bəy vurulandan sonra burada iştirak edən gündən xəbərin baş redaktoru orada olub, o zəri qoyublar onu maşına və o Semaşka xəstəxanasına gətirilir. Semaşka xəstəxanasında magnet rezonans tomografiyası olunsa da, xəstənin halının dəyişdiyi görülür. Yəni, artıq 3 saatdan da çox keçmişdi. Xəstə baxmayaraq ki, ora daxil olanda danışırdı, düzdür, tam aydınlığı ilə təsəvvür eləmirdi, amma hər halda əyər üstə yeriydi. Və həkimlər heç bir, hətta magnet rezonans tomografiyası olmadan da belə, onun artıq sol tərəfinin keyməyi və sol gözünün
böyüməsindən artıq beynə qan sızmasını dəqiq bilirdilər və bu əməliyyat olunmalı idi. Nəinki onu Semaşkadan təzdən Sito hospitala aparmaq, Sito hospitalda da 14 saatdan sonra, 14 saatdan sonra, təkidlərdən sonra, günorta saat 1 radələrində yalnız əməliyyata başlamaq və artıq bunun da yetərsiz olduğunu görüb, indi onun Türkiyəyə aparılması. Türkiyə aparılmasının da səbəbi, bir səbəbi də bu oldu ki, Türkiyədəki iş adamı Oktay bəyin vəziyyəti haqqında ona məlumat verildi. O da ona demək, bütün xərclərini çəkməyə və onu Türkiyədəki müalicəsini öz boynuna götürdü. Təbii ki, yəni zəmanət vermədi ki, yəni mən sağalmasına zəmanət verə bilmərəm, amma Türkiyədəki bütün xərclərini, bütün onun demək, xəstəxana ilə əlaqədar olan məsələlərini mən həll edəyərəm. Bundan sonra görür, kimlərsə tez əlaqə düşdülər və xüsusi uçaqla o Türkiyəyə yola salındı. Biz təbii ki, Allahdan arzu edirik ki, bu bəla, bu Oktay bəyin üzərindən geçsin və tezliklə şəfa tapsın. Amma söhbət burada həkimin bu fəaliyyətsizliyi öz başlanlıq idi, ya ona tapşırmışdılar ki, buna yardım göstərməyin. Bax, komitəni əsas düşündürən məsələ budur. Daha o sürücü ilə işim yoxdur ki, onu geniş izah elədi. Əlövsət bəlkə, sürücü hansı bucaq altında girdi, neynədi və ardı da nə cür oldu. İndi burada Oktay bəyin sonuncu yadınıza qərisə kim iştirak edirsə bu örmətli, dəyərli bizim jurnalistlərimizdən bu D18-in qərargahında toplantı oldu və elə həmin gündə o toplantıdan sonra da bu hadisə baş verdi. Orada deyilənlər, oradakı o kampaniyalar var ki, hamısı demək, davam etdiriləcək. Sadəcə olaraq Oktay bəyin bu vəziyyəti bizi bir qədər ləngitdi və bu haqda da mediya biz mütləq xəbər eləyəcək ki, mediya ilə bir yerdə eləyəcək bu məsələləri. Və ən çox burada Əlövsət bəyin dediyi də bütün bu qaranlıq məqamlara hələ ki, hakimiyyət tərəfindən açıqlama gəlmir. Nə o kamera görüntüləri açılmır ki, göstərin görəm, maşın ha tərəfdən gəlirdi. Yəni, orada dayanmışdı maşın, bunu Oktay bəy gözləyirdi, ya maşın hərəkətdə olur. Bütün müəmmalı suallar qalır və bu məsələlərin sualları təbii ki, hökumətdən gəlməlidir. Amma ölkədə baş verən istər 8 oktyabr demək, bu piketin və xalqın, yəni bu küçələrə çıxması, istər 19 oktyabrdakı hadisələr və polisin bu dinç aksiya adekvat olmayan vəhşilikləri və zoru, repressiv yəni qaydada bunları insanlara qarşı zor tətbiq eləməklikləri və bütün dünyanın da bu məsələləri çox ciddi şəkildə yəni tənqid eləməsi, İnsanların konstitusiyon hüquqlarının dinç azad toplaşmaq, sərbəst toplaşmaq azadlığında Azərbaycan Respublikası qanunun tələblərini riayət olunması onlardan istənilir. İndiki halda tək budur. İndi Əlövsət bəy bir məsələ də çəkdi. Yəni bu məsələlərdə çox amansız davranır hakimiyyət etiraz edən insanlarla, bu haqsızlıqlarla barışmayan insanlarla, öz konstitusiyon hüquqlarını bərpa eləmək istəyən insanlarla. Baxın, Oktay bəyin fəaliyyəti nədən ibarətdir? Biz Repressiya və İşgəncələr Əliyyət Komitə olmamışdan əvvəl siyasi məhbusların hüquqlarının müdafiə mərkəzində idik və istər Nardaran hadisələrində, istər Gəncə hadisələrində, istər Tərtər hadisələrində baş verən haqsız həbslər və həbsdən sonra da bütün o istisnasız olaraq bütün məhbuslara işgəncə verilməsi. İşgəncə vermək o demək deyil ki, daha bu elə o Tərtərdə olduğu kimi hamısı ölməli idi. Amma bugün indi bu günlərim bizim əziz analar yəni daxil oldu. Bu analar yəni Gəncə hadisələri ilə əlaqədar prezident administrasiyası qarşısında orada etiraz aksiyasından gəlirlər. Yəni, insanlar nə istəyirlər? İstəyirlər ki, bu ölkədə zor, repressiya, işgəncə aparatı durdurulsun. İnsanların haqqına, hüququna bu qədər təcavüz eləmək olmaz. İnsanları dinləmək lazımdır. Onlara qarşı olan ədalətsizliyə, onlara qarşı olan
bu qanunsuz həbslərə son qoyulmalıdır. Gənc balalarımızdır, gənc övladlarımızdır. Bunların həyatı irəlidədir. Amma indidən onları haqsız olaraq, günahsız olaraq şikəst edirlər. Ailələr qalıb Gəncə-Bakı yolunda. Əksəriyyəti də imkansız ailələrdir, kasıb ailələrdir. Və bunu hansı vicdana, hansı qanuna yazmaq olar? Və söhbət bundan gedir. Repressiya və İşgəncələrlə Komitə bildirir ki, heç bir repressiya, heç bir suiqəst, heç bir terror hadisəsi bizi qanuni, hüquqi yoldan ayıra bilməz. Bu ölkə bizimdir. Bu ölkəni talayanlar başqası ola bilər. Bu ölkədə cinayət işləyənlər başqası ola bilər. Amma bu ölkədə azadlıq, hüquq, demokratiya bu insanların haqqıdır və biz bu haqlar uğrunda mübarizə aparırıq və sonuna qədər də mübarizə aparacağıq. Və təbii ki, biz analar qarşısında baş əyirik. Bu mübarizənin ən önündə gedən Azərbaycan xanımıdır. Sınmadan, əyilmədən, düz həqiqətin üstünə gedir. Və fürsətdən istifadə edib bir daha media nümayəndələrinə təşəkkür edirəm. Azərbaycan mediası müharibə şəraitində fəaliyyət göstərir. Azərbaycanda media fəaliyyətinə görə çox adamlar həbsxana həyatı yaşayıblar və çox adamlar repressiya, işgəncəyə də məruz qalıblar. Amma bugün yenə də bizim bütün kütləvi informasiya vasitələrinin vicdanlı, qərəzsiz, Azərbaycanı sevən, Azərbaycanın haqqı, hüququ uğrunda mübarizə aparanlardan bir yerdədir. Ona görə onlara da təşəkkür edirik. Mən bir şey əlavə edeyim. Dostlar, deməli, dünən bizim toplantımızdan sonra Oktay Bey'in o kompüter tomografiyası olan video görüntünü bizim o ekspert həkimimiz göndərib. Həmin sahə üzrə mütəxəssis olan, bəlkə də ölkədə, Azərbaycanda, amma adam bilməyib ki, bu kimin deməli videosudur, hansı xəstənin videosudur. Sadəcə olaraq köhnə tələbə yoldaşlarından biridir, universitetdə, Timbu universitetlərində. Xahiş edib ki, ona diqqətinə baxsın və mənə verilən məlumata görə Oktay bəy, deməli, bu Semaşıq xəstəxanası deyirlər, təcili tibbi yardım xəstəxanasında, kompüter tomografiyasında olanda belə orada həmin qansızmanın əlamətləri aşkar olub. Amma bunlar deyir ki, qansızma yoxdur, sadəcə olaraq əzilmə var. Aşkar olub. Orada da, situa hospitalda da, burada həkim səhlənkarlığı var, sözə ki, cinayətə bərabər səhlənkarlıqdır, o səhlənkarlıq deyil artıq. Niyə eləyiblər bunu? Niyə ciddi yanaşmayıblar? Hesab edirəm ki, istintak, gələcəkdə istintak bu məsələlərə aydınlıq gətirməlidir. Azərbaycan xalqı arasında, hakimiyyətlə müxalifət arasında münasibət öz pik nöqtəsinə çatıb, belə demək mümkündür. Bir ekstremal şəraitdir. Valla, mən yadıma düşür Elmar Hüseynov, Rasim Əliyev, Rafiq Tağı. Yəni, o qədər belə hadisələr olub ki, indi Allah'a şükür ki, aldığımız xəbərə görə güya ki, hələ dəqiqləşdirməmişik. Güya ki, nəfəs, süni nəfəsdən ayrıblar, özü artıq nəfəs ala bilir. Kəş ki, doğru çıxaydı. Bizim bir repressiya və işgəncələr əleyhinə komitə olaraq hakimiyyətə ünvanlanan çoxlu sayda suallarımız var. O sualların bəzisini burada səsləndirdilər və eləcə də bir müraciətimiz var. Suallar ondan ibarətdir ki, nə üçün indiyənə qədər bütün ictimaiyyətin, demokratik düşərgənin, bizim komitənin hamısında belə bir şübhə var ki, bu suyu qəsdir. Yəni, bu adi yol qəzası deyil. Niyə buna reaksiya verilmir? Və bundan doğan suallar, onu demək ki, hörmətli Əl-Əsəd müəllim sadaladı, o maşının yol triyektoriyasından tutmuş sürücünün hansı tərəfə baxmağına qədər, eləcə də siz yaddan çıxartdınız, eləcə də sürücünün bir neçə saat ondan əvvəl telefon danışıqları.
kimdən danışır, nə danışır. Onlar suallar çoxdur. Hakimiyyətə ünvanlanmış suallarımız çoxdur. Amma müraciətimiz bir dənədir. Qoy hakimiyyət onu yaxşı anlasın və dərk eləsin ki, Oktay bəyin sıradan çıxmağı ilə, müvəqqəti sıradan çıxmağı ilə biz fəaliyyətimizi dayandırmayacaq. Bizim bugün mənəvi borcumuzdur ki, başlanmış işi, bayaq da sual verdiniz, o təkliflər paketi var idi, hamısını davam edəcək, özdə iki qat artıq gücünə, iki qat artıq səylə. Jurnalistlər bu işin ictimailəşdirilməsində çox böyük rol oynadılar və bəlkə də bugün elə Türkiyədə onun olmasına səbəb də sizsiniz, ona görə sizə də təşəkkür edirik. Biz fövqəladə dönən toplantı keçirdik və toplantılar davam edəcək. Çox güman ki, işçi qrupu yaranacaq fəaliyyətimizi davam eləmək üçün. İşçi qrupu özünə Oktay bəy gələnə qədər bir koordinator seçəcək. Müvəqqəti bir koordinator seçəcək. Yəni, mən bu informasiyaları deyirəm ki, siz biləsiniz. Ümid edirik. Ən sonda ölən şey ümiddir və bizim ümidimiz odur ki, Oktay bəyi apardılar, amma oradan əks istiqamətə Oktay bəy özü gələcək. İnşallah. Sağ olun. Bəyin yanında olub, öz təəssüratlarını görürsün. Buyurun. Həmin gün mən Oktay bəylə əlaqə saxlamağa çalışdım. Hardasa 17:44-də ilk zəngi ona oldu və Oktay bəy özü cavab verdi və mənə müəmmalı şəkildə cavab verdi ki, mən bilmirəm, mən haradayam və nə baş verir. Mən xahiş edim ki, yanında kim varsa telefonunu ötürsün və Oktay bəy yanında sürücü olduğunu dedi və sürücüyə ötürdü telefonu və o dedi ki, mən Oktay bəy qəzaya uğrayıb, maşına vuran adam şəxs mənəm və Sembaşqa bəlisində aparımdı. Dedim, hadisə harada olur? Dedim, 28-də. Və mən həmin anda 28-də idim. Və mən dərhal qayıtdım, piyada qayıtdım avtobusa qədər. Gəldim avtobus dayanacağını gözlədim və avtobusuna Sivaşqaya getdim, çatdım. Amma hələ də sürücü ora gəlib çatmamışdı. Bir 20 dəvə hadisə mən gözləməli oldum Sivaşqanın qarşısında. Və gəlib onlar çatdılar. Düşəndə Oktay bəy yeni məndən soruşdu, inansın bəy, mənə nə olub? Dedim, Oktay bəy, sizin maşını vurub, narahat olmayın, bir də həkimi götürürük. Öz ayağını düşdü, düz biraz köməyəzə açılmışdı, onu düzəltdik və getdik həkimə. Və orada bir balaca yox, tamamilə laqeyd bir münasibət gördüm. Yəni, bunu sakitcə uzatdılar, heç nə olmamış kimi. Dedilər, biraz o danışığında artıq hiss eləmək olurdu ki, bunun danışığı əvvəlki deyil. Reaksiyalar yavaş-yavaş aşağıya, azalmaya doğru gedir. Və onu uzatdılar ki, biraz dincəlsin. Və haradasa, demək olar ki, yanımızda olan insanların təsiri, təzyiqi nəticəsində biraz səs-küy qaldırıldı ki, buna daha tez müdaxilə olunsun. Və haradasa biri 20-25 dəqiqədən sonra bu müdaxilə oldu, başqa həkimlərə çağırılmağa başladı. Belə deyə, açıqca sıradan bir hadisə kimi yanaşdılar buna. Və nəhayətində bir 2 saata qədər, haradasa biz 2 saatdan daha çox müddətdə Sembaşqada qaldıq və o anda biz onu başının tomografiyasını çıxartdıb və həmin video çəkilişdə sonradan mən götürmüşəm. Ondan sonra saat 11-ə City Hospital-a köçürülməsi haqqında, nəql olunması haqqında qərar verildi və ora aparılanda artıq mən Oktay bəyi koma vəziyyətində gördüm. Artıq o danışa bilmirdi. Yəni 2 saat ərzində onun vəziyyəti, 2 saat yarım ərzində onun vəziyyəti kəskin şəkildə dəyişmişdi. Onu gözlə görmək mümkündür, nəinki elə belə həkim olmaq lazım deyildi. Və City-də də məlum hadisələrə danışdılar. Oktay bəyin vurulması ən çox mənə elə gəlir ki, məhz bu səbəbdən idi ki, mənim yenə siyasi döngü edirmək istəmirəm, amma görünürdü ki, çox insanlar narahat edən bir məsələ Tərtər və Gəncə məsələsi idi və bunun açılması və son günlərdə, son məhkəmələrdə, Gəncə məhkəmələrində bizim ora aktiv qarışmağımız, müəyyən insanları ora dəvət etməyimiz və nəticəsində bir nə qədər insanın, 10 ayaqlı insanın həbsdən çıxarılması bütün bunlar yəqin ki, müəyyən sirlərin açılmasına getirib çıxardı. Eləcə də bugün ən dəhşətli bir olaylardan olan Tərtərin də açılma məqamlarından biridir. Yəqin ki, çünki burada da artıq faktlar göz qabağındadır. Dəfələrlə biz bunları qoysaq belə. Yəqin ki, bunun açılmaması kimlərin marağında olduğu üçün bu təzyiqlər davam edir. Bugün də davam edir. Yəni, biz bunu öz üzərimizdə də hiss edirik. Ona görə də mən hesab edirəm ki, dövlətin marağında olmalıdır ki, bunun bir tövbəyə də açılsın,
və bütün geniş ictimaiyyətə çatdırılsın ki, bu terror deyil və yaxud da qəsdin, sui-qəsd deyil. Amma bizim fikirləşdiyimiz qədər burada görünən, ilk baxışdan görünən odur ki, burada sui-qəsd olunub. Amma hər halda heç kəsin haqqına girmək istəmirik. Çünki biz bir komitə olaraq həmişə insanların haqqını müdafiə eləmişik. Bu gün də kimisə haqqına girmək fikrində deyilik. Ona görə biz hüquq mühafizə orqanlarından dönə-dönə tələb edirik ki, bunun əsl iç yüzünü açsınlar və ortalığa qoysunlar ki, biz bir dəfəlik bilək ki, bunun başında, axınında, sonunda, əvvəlində nələr durub. Çünki biz yenə deyirəm, bizə heç yaraşmaz ki, belə bir komitəyə kimisə olmadan, suç olmadan o suçlayar. Mən o mən istəyirəm ki, bu haqda hesabatlarda da göstərsinlər və bizə də məlum olsun. Bugünkü gün Oktay bəyi avtomobilə yerləşdirib, xəstəxanaya göndərəndə Şirin bəy olur. Ona görə də söz verdim ona. Kimdən danışırdı o vaxt telefonda? Onu bilən oldum. Yəni. Məlumat verəlim. Vurla alanda. Çox sağ olun. İlk öncə mən polislərə təşəkkür edirəm ki, bu məsələni gündəmdə saxlandı və Oktay bəy sözün həqiqi mənasında yəni ağır durumdaydı. O Sirməşqada olduğu andan sonra bu məlum oldu. Amma yaxın vaxtlarda o hiss olunmurdu. Çünki onun biz gözləyirdik, Oktay bəyə gözləyirdik, biz bir yerdə görüşməliydik. Oktay bəylə də biz haradasa yarım saat 40 dəqiqə öncə telefonla danışmışdıq və hansı yerdə görüşəcəyimizi demişdik. Nəhayət Oktay bəyin telefonundan biz artıq o görüşəcəyimiz yerdə olduq. Orada biz gözləyirdik Oktay bəyi. Oktay bəyin telefonundan mənə zəng gəldi. Haradasa 17:22-də. Ayın 29-u 17:22-də mənə zəng gəldi. WhatsApp nömrəsinə zəng gəldi. Mən telefonu götürdüm. Başqa bir nəfər danışırdı məndən. Oktay bəy özü deyildi. Ara kəsildi. Mən durdum, çıxdım çölə. Çölə bayıra çıxdım, gördüm ki, bu səs hələ gəlmir, amma fikirləşdim ki, ara kəsir, yalnızca WhatsApp da tutulur, yazılır. Sonra bir də həmin adamın səsi gəldi, kimdir mənə sual verdi. Mən də dedim ki, siz kimsiniz, nəsiz, tez xəbər verin. Mən həmin anda fikirləşdim ki, Oktay bəy orada yoldan götürüblər, ya yoldan həbs ediblər, ya nəsə telefonu düşüb, ya telefonu özü tutulur, kimsə götürür mənə zəbir. Mən bu düşüncədəydim. Nəhayət mənə dedi ki... Şirin Bey, WhatsApp-la mı zəng eləmişdi o sizə? Bəli, həmən anda WhatsApp-la zəng gəlmişdi. Və bildirdi ki, bu oğlanı maşın vurur. Bu oğlanı maşın vurur deyəndə, maşın vurulan yerdə bizə yaxın yer idi. Orada da insanların topalaşdığını gördüm. Mən özümü verdim həmin o insanların arasına. Baxdım ki, Oktay bəy uzanıqlı vəziyyətdədir. Oktay bəyi oradan gətirdik kənara səkinin qırağına. Və oradan bir nəfər qaçdı su gətirməyə, su gətirdi, üzünə su vurduq, elədik. Mən həmin anda yüksək səslə bildirdim ki, bunu kim vurub? Orada olan insanlar da, məndən öncə olan insanlar var idi orada. Kim vurubdu bunu? Şofir hanı yanında o suyu artıq gətirib satıran olan dedi ki, narahat olmaz, buradadır, yanımızda. Həmən vuran adam da bizə o yerdən götürməyə kömək edənlərdən biriydi, yəni Oktay bəyin ayağından tutanlardır. Nəsə, biz orada bir xeyli dayanıb, Oktay bəyə artıq başladı danışmağa. Danışdı, elə birinci sözü oldu ki, mənə nə oldu? Ha, dedim, heçsin Oktay bəyə, yıxılıbsan, istəmədim də, təşvişə düşdüm. Yıxılıbsan, indi ola bilər ki, başında gəllənmə var, indi axaracaq xəstəxanaya yoxlayacaq, görək nə var, nə yox. Nəsə, Oktay bəydən mən qollarını yoxladım, özünə dedim ki, bir əyağını tərpət, qolunu tərpət. Tərpət elədi, yəni qırıq, zat yox idi. Maşının şoförünə bildirdim ki, necə vurdum, bərk vurdum, yavaş vurdum, nətər oldu bu? Dedi ki, yavaş vurmuşam, yəni asda sürətlə olubdu. Baxdım, bədənində qırıq, zat yox idi. Amma bunun hiss olundu ki, başı dəymişdi yəni. Biz nəhayət Oktay bəy ayağa qalxdı, özü yəni qollarından da biz tutduq, yəni elə yıxılmırdı, elə bir sallaq vəziyyətdə döyüldü, özü yerə-yerə. Sadəcə qoluna tutdu, birdən gəllənər yıxılar, biz dərhal onu tuta bilər. Bunu eləcə də maşına əyləşdirdim, mən sözün açığı təntimişdim. Mən bildirdim ki, təzirə bunu semaşqaya çatdırmaq lazımdır, mən sürücüyə bildirdim. Sürücü də çaşqın vəziyyətdəydi, mən ona bir də belə qışqırdım ki, biraz ayəsin ki, özünə gəl, maşını rahat sür, çatdır təzirə xəstəxanaya. Mən artıq yanımda olan
Oktay bəy də tanıyır, yəni Oktay bəylə də mənlə də münasibəti yaxın olan adamdır. Mən onlara, onların hələ içəridən xəbəri yox idi. Çöldə nə baş verir, xəbəri yox idi. Mən içəri keçib onları çağırana qədər maşın artıq çıxmışdı. Maşın çıxdı. Maşın çıxdı. Biz də maşınımıza getdik. Maşınımızı götürdük və çıxdıq yola. Sözün, yəni bildiyim ki, həmən vaxtda tıxacın bərk bir vaxt idi, 28 ərazisində. Mən demək olar ki, kəsə çıxdım, necə? Mən azinin yanından çıxdım. Amma bu maşın istiqaməti, üzü bulvar tərəfə idi, o artıq arxaya protif gedə bilmirdi, o məcbur idi ki, gedə, o qarşıdan o Saban məhkəməsinin, o Fəqan 33 tərəfdən belə, Bülbül prospektindən də o Rəşbəkdil prospektindən düzələ, orayla gələ. Yəni, oralarda çox tıxac idi. Bizim aramızdakı fərqi yaradan ancaq bu olar. Amma onu deyim ki, Oktay bəylə biz mütəmadi telefon əlaqəsində olmuşuq, yəni yolda gedə-gedə. Mən demişəm ki, Oktay bəy, maşında neçə nəfərsiz, suallar verir, neçə nəfərsiz, yolda dayandınız mı, deyir, yox, gəlirik. Mənə bildir ki, gəlirik və şofirdir bir də mənim. Ver, deyirəm, ver şofirə, şofirdən danışıram, haradasız, deyir, qardaş, biraz probkadır, biz gəlirik. Nəsə, bizim aramızda həmin müddət vurulan andan, xəstəxanaya çatdırılması 90-93 dəqiqə çəkildi. 90-93 dəqiqə çəkildi. Onun ərdəsə o yerdən qalxması eləməsi, suyun vurulması, orada bizim o danışıqlarımız alınır. Bunların hamısını nəzərə aldığında bizim aramızda 20 dəqiqə fərq olub. Elə biz onlardan 20 dəqiqə qabaq salmışıq xəstəxanaya və o xəstəxananın babasını gözləmişik. Amma mütəmadi əlaqamız olub. Mən 100% qarantiyə verirəm ki, maşın yolda dayanmayıb, yolda kimsə maşına minib, ona müdaxilə etməyib. Yəni, o anda onu biz müşahidə ilə gətirmişik, telefon müşahidəsi ilə. Özü ilə danışmıyor, özü özünü tam hiss edib. Sadəcə, biz iki manı oldu ki. Sonra Yox, şofir olub, bir doğum. Yəni, şofiri mən təntiddim ki, tez çıx. Yəni, Semaşqada yox, nömrəniz adını götürmüşəm, hansı məndə belə. Gəlib çatandan sonra özü maşından düşdü, biz də yanında müşahidə edirik, getdik otağa girdik. Otaqda buna baxdılar, susmuyor ki, yox, həkim dedi ki, Allah yaxşı. Yəni, başqa nə problem var? Həkim, başım ağrıyır. Oktay bəy dedi ki, başım ağrıyır. Sonra mənim yanımda digər bir yoldaş da var idi. Ona dedim ki, sən bəlkə baş həkimi zat tanıyarsan, denən biraz hərəkət eləsən. O da dedi ki, bir dəqiqə. Baş həkim nömrəsini aldı, oxşu, ümumi o Səmaşqan baş həkim nömrəsini kimdənsə tapdı, götürdü, zəng vurdu ona ki, bizim yaxın yoldaş belə bir vəziyyətə düşüb, təcili buna həkimləri cəlb elə yardım göstərsinlər. Düzdür, ilkin, Nasir bəy düzdür bunlar ki, ilkin vaxtlarda münasibət isti döyüldü. Yəni orada bir xanım dejurna həkim var idi, o biraz belə laqeyt hərəkət edirdi, ona da bir qışqırdı mənim yanındakı olan ki, siz nətər həkimsiniz, yəni xəstəni saymırsınız yanında, təzdən baş həkimi bir də zəif oldu, baş həkimi təzdən hərəkətə gətirdim, ondan sonra başqa o həkim gəldi, sonra Əmralı doktor gəldi, bunların hamısını artıq baş həkim göstəriş vermişdi, onlar özlərini getirdilər ora, Oktay bəyin üzərində başladılar işləməyə, onu yoxlamağa, onu apardılar, kompüterdən keçirildi, kompüterdən keçirilən anda da o yenə özünü hiss eləyirdi, o danışırdı, öz oturmuşu, şey, öz dururdu. Üzür istəyirəm, siz deməli, bu barədə məlumatlar var, ictimaiyyətdə məlumatlar var. Həm də siz Xuralda Xuralda da çıxış eləmişsiniz, bunların hamısını onlara baxmırlar, hər hansı məsələrdən danışır biraz. Mən istəyərdim ki, bir sualı siz cavablandırarsınız, maraqlı bir şey var. Ümumiyyətlə, siz nə cür gördünüz? Orada həmin sürücü özünü sərbəst aparırdı, yoxsa təlaş içərisində? Mən onu bir gündə dedim, onu Bəyat Nasir bəy də vurulardı. O barədə də danışmışsınız. Mən onu görəndə, mən bayaq dedim ki, ona biraz söz verirəm bir dəqiqə, tutarsam söz verirəm. Mən biraz da onu yüksək səslə, belə üstünə qışqırdım ki, özünə ələ al. O, yəni həmən vaxtı sözün həqiqə mənasında tutulmuşdu, həmin o sürücü. Mən ona qışqırdım, özünə ələ al, bunu təzili çatdırmaq lazımdır. Yəni, bunların hamısı orada olan söhbətlər. Məlumat, mən Oktay bəyin yoldaşım səs yazısına qulaq asdım, məlumat verir ki, onun süni nəfəs aparatından ayrılması doğrudur, indi özü nəfəs alır, amma ağır olaraq qalır, hələ ki, ciddi bir əlləyiş hiss olunmur. Bir də salam. Bəli, Oktay bəy süni nəfəsdən ayrılır hələlik, amma həkimlərin özünün bildiyinə
görə, yəni mən o həkimlərdən danışdım. Düzdür, aparatsız indi o da bir yaxşı haldır. Amma həkimlər deyirlər ki, bu özünün nəfəs almağı və yaxud da ürəyinin, böyrəyinin, qaraciyərin işləməsi, bu xəstənin komadan çıxması, vəziyyətin yaxşı olması demək deyil. Çünki onsuz da xəstənin deyir, əvvəldən ürəyi, böyrəyi, ciyəri sağlamdır. Xəstənin əsasən sol beyin yarım kürəsi demək olar ki, tam zədələnmişdir və ödemlə doludur. Əl deyil, bizim üçün deyil, əsas odur ki, beyin açılsın, beyində ödem azalsın ki, komadan çıxsın deyil. Əsas deyil odur. Ona görə həkimlər özləri də bir söz demirlər. Heç demirlər ki, bu məsəl üçün beyini nə vaxt bu vəziyyətdən çıxartmaq olar, komadan nə vaxt çıxartmaq olar. Dünən onu bildiyiniz kimi dünən KT eləyiblər Oqtay'ı. Bugün həkim dedi ki, gün orta cavabını deyəcək. Onlar özlə həkim dünənləri dedi ki, bəs gün orta biz o KT-nin cavabından sonra həkimlərdən konsultasiya eləyəcək və biz deyirik ki, bir dərman var, onu 5 gün vururaq bu xəstəyə. Görək ki, onun beyni nə qədər bu koma açıla bilirik onun beyni və bu koma vəziyyətindən çıxarda bilirik. Yəni, vəziyyət budur. İndi bilirəm ki, bunun nəfəs almağını çox bu qiymətləndirib Oqtayın vəziyyətini yaxşı yazırlar. Bu həkimlərin dediyinə görə bu xəstənin vəziyyətdən çıxmağı deyil. Yəni onu həkimlər onu bildirdi. Məsələni çatdırmaq istəyirəm. Repressiya və işgəncələr əleyhinə komitənin adından Azərbaycan hökumətinə və ictimaiyyətə bir bəyanat hazırlanıb layihə şəklində. Bugünkü çıxışlar, bugünkü bildirilən mövqelər əsasında və istərdim ki, həmin bəyanat layihəsini diqqətinizə çatdırım.